Əvvəlcə Avropa İttifaqının rəsmi saytında yerləşdirilən Ermənistandakı missiya haqda qərardan seçmələrə diqqət edək. Sənəddə bildirilir, strateji məqsəd Ermənistanın münaqişə yaşanan və sərhəd ərazilərində insidentlərin sayının azalmasına kömək etmək, ərazilərdə yaşayan əhali üçün risk səviyyəsini azaltmaqdır. Missiya tərkibindəki şəxslərin statusları da diqqət çəkir. İki nümunəni təqdim edirik. Mülki əməliyyat komandiri və missiya rəhbərinin missiyasının təhlükəsizlik üzrə əməkdaşı. Fransa başda olmaqla onun tərəfdarları belə bir missiyanın yenidən daha uzun müddətdə göndərilməsinə bağlı qərar qəbul etdirilməsinə nail oldular. Mən düşünürəm ki, bu missiyalar sülh yaradma prosesinə töhfələr verə bilməyəcəklər. Tam əksinə, regionda onsuz da gərgin olan vəziyyəti daha da gərginləşdirəcəkdir. Missiyaya 2021-ci ildən bu yana Stuttgart şəhərinin polis idarəsinin rəisi olan milliyyətçi Alman Markus Ritter rəhbər təyin ediləcək. Ritterin əmək fəaliyyətinə diqqət olunanda o, polisdən çox hərbiçiyə bənziyir. Missiyaya milliyyətçi Almanın rəhbər təyinatı Berlin və Parisin razılaşdırılmış oyunu da ola bilər. Çünki Fransanın bugünkü durumu onun kölgədə qalmasını gərəkdirir. Rəsmi olaraq Avropa İttifaqının missiyası hesab edilən qrupun faktiki idarəçisi Avropada NATO-nun Birləşmiş Silahlı Qüvvələrinin Ali Komandanlığı ilə sıx əlaqədə həyata keçiriləcək. Missiyanın bir qisminin isə diplomatik heyətlərdə Ermənistana yerləşdiriləcəyi nəzərdə tutulur. Məsələn, bu yaxınlarda Ermənistandakı əsas səfirliklərin hərbi atəşələri, kəşfiyyatçı rezidentlərinin sayı artırılacaq. Missiyanın aylıq büdcəsi 8 milyon avrodan çoxdur. Bu məbləğin illik həcmini hesablayanda aydın görünür ki, vəsait mülki missiyanın fəaliyyət göstərməsi üçün hədsiz böyük məbləğdir. Cənab prezidentin vermiş olduğu rəsmi açıqlama və Azərbaycan Xarici İşlər Nazirliyinin mesajı həm Avropa Birliyi strukturlarının, həm də Ermənistanda diqqətlə qəbul edilmişdir və bunun xüsusi şəkildə Azərbaycanda narahatçılıq doğurduğu onların diqqətinə çatmışdır. Niyə? Çünki hərbi missiyanın da bu prosesə daxil edilməsi kim deyə bilər? Bəlkə də burada müxtəlif Avropa Birliyinin qərb ölkələrinin agentura şəbəkəsinin daha aktiv və fəal şəkildə iştirakını mı nəzərdə tutur? Missiyanın strukturları 3 əsas hədəfə köklənib. Əvvəla Rusiya-Ermənistan münasibətləri zədələnəcək. Məqsəd prosesdə Rusiyanı sıxışdırmaqdır. Daha sonra Ermənistandakı Rusiya hərbi obyektlərinin yaxından öyrənilməsi planlaşdırılıb. Gömrük bazasının boşaldılması nəzərdə tutulur. İkinci məqsəd və hədəf İran İslam Respublikasıdır. Üçüncü məqsəd regionda Türkiyə-Azərbaycan güclənməsinin qarşısını almaqdır. Bütün sadalananlar söyləməyə əsas verir ki, şimallı cənublu Böyük Qafqaz uğrunda, deməli dolayısıyla həm də Azərbaycan uğrunda nəhəng geosiyasi oyuna start verilib. Qərb bloku Ukrayna tələsinə saldığı Rusiyanın bölgədə yoxluğu durumundan bəhrələnməyə çalışır. Ermənistandan bu məqsədlə yararlanmaq niyyətindədir. Ancaq tarixin bütün dönəmlərini dəqiqliklə bilən Azərbaycan yəqin ki, yeni Qafqaz siyasətinə sürprizlərlə cavab verəcək. Türkiyə və digər dost dövlətlərin də bu siyasi sürprizlərə daxil olması istisna deyil. Jaləmit Əlimova, Vüsal Arifsoy, ATV Xəbər.